Aynis bağlanmazdan əvvəl artıq bir neçə il idi ki, cəmiyyətdə belə bir fikir var idi ki, Aynis artıq əvvəlki Aynis deyil. Aynis hökumətin sifarişi ilə işləyir. Son təqdirdə bütün bu söhbətləri bağlamağa təşəkkür edirəm, bizim hökumət özü kömək elədi və Aynisin bağlanmağı hamıya cavab oldu ki, Aynis heç kimə qulluq eləmir. Biz heç kimin əmrlərini yerinə yetirmirdik. Belə bir şeylər var idi mi ki, Aynisdə hansısa partiya lideri gəldi və müxalifətə artıq yer verilmirdi? Bizim deməli partiya liderlərinin bizim yayımızda iştirakı nəticəsində bizim çox böyük başımız ağrıyırdı. Amma son Partiya illərdə yox idi sanki Aynisdə o alternativ fikir, müxalifətçilərin, yəni sizinlə danışıb müxalif partiyaların. son vaxtlar biz artıq son 3 il biz çevrilib olmuşduq xəbər kanalı.